Qurban. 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 Cavab ver. Qurban. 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 Eşidirsən məni? Qurban. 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 Nə oldu sənə? Qurban. Qurban. Niyə belə elədin? Nə oldu sənə oğlum? Həkim çağırın. Həkim çağırın. Deyil. Özüm öhdəsindən gələrəm. Qurban. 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 Qəni. Həkim çağırın. Kömək elə qəni. Kömək elə. Tez olun, həkim çağırın. Həkim lazım deyil, deyirəm. Qurban. Niyə belə elədin? Qurban, qurban, qurban. Qurban, həkim çağırın, tez olun. Qurban. Qurban, mənə cavab ver. Sən mənə işləyirsən, sən mən görürsən. Qurban, mənim balam, nə oldu? Qurban. Qurban, qurban. Qurban, nə oldu sənə? Kömək elə, kömək elə. Mənim balam, nə oldu sənə? Niyə belə elədin? Niyə belə elədin? Safra xanım. Safra xanım. Niyə belə elədin sən? Tez olun, həkim çağırın, tez olun. Həkim çağırın. Səbirli ol, səbirli ol. Xəstəxanaya. Xəstəxanaya yox. Xəstəxanaya həkim neyəyək? Qurban. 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 Məni kömək elə. Tez ol. Həkim lazım deyil. Özüm öhdəsindən gələrəm. Kömək elə. Kömək elə. Həkim çağırın. Qurban. Qurban. Həkim lazımdır ona. Tez olun. Tez olun. Qurban. Qurban. Tez ol. Qurban. Belə.
Qurban. Qurban. Bağışla qurban. Qurban bağışla. Bağışla. Hər şey mənə görə oldu. Qulaq as, qurban. Sən hər şeydən əl çəkməlisən. Kinindən, əsəbindən, qorxularından. Kiməsə nə isə sübut eləməkdən, hər şeydən eşidirsən. Çünki sən yaşamalısan. Düşünməlisən, yazmalısan. Çünki sən. Mən də sənə inanıram. Qurban, ola bilsin elə bir vaxt gəlib çatacaq ki, sən bütün bu hadisələrə yamanca güləcəksən. Bəlkə sevinəcəksən. Sevinəcəksən ki, onda yəni indi hər şey məhz belə qutardı. Hə, qurban? Hə, qurban? Mən isə yolumu tək davam eləməliyəm. Ola bilsin, sən heç də məni tək görməyəcəksən. Bəlkə nə vaxtsa sən özün bunu belə adlandıracaqsan. Mən elə bir hər şeyi qabaqçıdan hiss eləyirəm, bilirəm. Bəlkə də belə olmağını istəməzdim. Yox, amma seçim qarşısında qalsaydım, yenə də bunu seçərdim. Bu elə bil mənim kimdənsə aldığım bir tapşırıqdır. Eşidirsən. Ona görə başıma gələn hər şeyi çalışıb sevinclə qəbul edəcəm.
həyatın mənasını bilən və özünü bu dünyada tapmaq istəyən insanlar yaşayır. Səfərə xanım. Deyəsən, mən sizin dediyinizi eləyə bilmədim. Mən bacarmadım. Məni bağışlayın. Bağışlayın məni. Qurban, necədir? İndi yaxşıdır. Keyfi kökdü. Mən onun başının sarğısını sarıdım. Sən axı yaxşı anasan.
Sən çox yaxşı anasan. O da səni çox sevir. Amma hərdən mən onu başa düşə bilmirəm. O çox tez dəyişir. Hələ də bilmirəm ki, o özünü niyə öldürmək istəyib. Hələ də bilmirsən? Safura. İndi onun elə vaxtıdır ki, ona qayğı, diqqət lazımdır. Mənə elə gəlir ki, əsas səbəb qısqanclıqdır. O məni Murada qısqanır. Mən gərək Muradı mümkün qədər buradan tez aparam. Məncə başqa səbəblər daha çoxdur. O, ağıllı, kamallı oğlandı. Amma heç bir işi yoxdur. Pulu yoxdur. Gələcəyi bəlli deyil. Avaracılıqdan özü də utanır. Mən onu çox istəyirəm. O da mənə çox bağlanıb. Amma o yenə də elə fikirləşir ki, burada artıqdır, müftəxordur. Safura. Qurban çox həssas oğlandı. O mənə böyük bir dərddir. Bir qulluğa girsəydi pis olmazdı. Güya sən bilmirsən ki, qulluğa girməyə pul lazımdır. Sən ona biraz pul versəydin, lap yaxşı olardı. Hər şeydən əvvəl o əməlli başlı geyinməlidir. Qabaqdan qış gəlir. Bir gödəkçəsi var ki, 3 ildir. Üç ildir əynində sürüyür, paltosuz gəzir. Uşaq səyahətə çıxsaydı pis olmazdı. Bu nə pul aparar ki? Hə? Kostyum, palto almağa sözüm yoxdur. Amma xarici ölkəyə gələndə yox. Əslində mənim ona heç paltar almağa da pulum yoxdur. Başa düşürsən? Pul yoxdur, yoxdur, yoxdur. Yaxşı, yaxşı. Başa düşürsən? Yoxdur. Yaxşı, istəmə. Xahiş edirəm. İstəmə. Otur. İstəmə. Mən sənə inanıram. İstəmə. Xahiş edirəm, istəmə. Özüm bilirsən ki, təqaüdlə yaşayıram. O aldığım pul dərmanlarıma güclə çatır. Mən ona pul verə bilərdim, amma bəli, mənim biraz pulum var. Amma mənim də başa düşmək lazımdır. Mən aktrisiyam axı. Mənim pulum
Təkcə giyinib keçinməyə kosmetikaya çatır. Əlbəttə ki. Mənim kimi faydasız adama pul xərcləmək nəyə lazımdır? Əlimdən bir iş gəlmir. Yazdıqlarım da cənab Murad Rəsulovun yazdıqları kimi reyting qazanmır. Pul ancaq eləsinə xərcləyir. Qurban, bu söhbət sənlik deyil. Keç otağına. Qurban, eşidirsən məni? Sənin elə işin gücün Murad Rəsulovdur. Səfura. Sən onu başa düşsəydin, belə danışmazdın. Qurban, lazım deyil. Qurban, o alicənab insandır. Alicənab insan. Əcəb də alicənabdır. Mən sənlə onun üstündə az qala hər gün dolaşıram. O isə yəqin ki, bizə qıraqdan baxıb gülür. Sənin o alicənab insanın Saranın başını pilləyib onu inandırmağa çalışır ki, o əsl dahidir. Qurban! Sən mənə qan qaraldıcı sözlər deməkdən əl çəkməyəcəksən. Lazım deyil, Safura. Mənim bu adama hörmətim var. Xahiş edirəm. Mən olan yerdə onun haqqında danışma. Xahiş edirəm. Mənim sona hörmətim yoxdur. Danışma, qurban. Safura, Safura. Sən istəyirsən ki, mən ona dahi insan kimi baxım? Qurban, qurban. Bağışla. Mən yalan danışa bilmirəm. Yalvarırım, Safura. Mən onun əsərlərindən iyrənirəm. Sən nə danışırsan, qurban? Qurban, bəsdir. Bu paxıllıqdır. İstedadsız adamlar yox. Həmişə böyük iddiada olurlar. Həqiqi istedad sahiblərini isə gözləri götürmür. Safura. Həqiqi istedad sahibləri. Qurban, bala. İş ki, bu yerə çatdı. Mən sizin hamınızdan istedadlıyam. Qurban, bəsdir. Bəsdir. Siz mühafizəkarlar, incəsənətdə birinci yeri zəbt edəyib, ancaq öz gördüyünüz işləri qiymətdən verirsiniz. Safura, ona fikir vermə. Başqalarını isə əzirsiniz, boğursuz. Safura. Mən sizi tanımıram. Qurban. Mən nə səni, nə də ki onu tanımıram. Qurban, ayıbdır. Qurban, ayıbdır, bəsdir. Qurban, qurban. Ayıbdır, bəsdir, qurban, ayıbdır. Mən sizi kimi sanlara nifrət edirəm. Bəsdir. Mən sizi tanımıram. Xəstəsən, sən xəstə. Gid öz. Səfiyyə tiyatrına, miskin piyeslərində oyna. Səviyyəsiz seriallarda çəkil. Mən heç vaxt elə piyeslərdə oynamamışam. Oynamayayım, oynamayayım. Əl çək məndən. Əl çəkirəm. Sənin heç miskin piyes yazmağa belə qabiliyyətin yoxdur. Əl çəkərəm. Avaranım bir avara. Xəsis. Lüt, rəzil. Bəsdir, bəsdir, bəsdir. Kifayətdir. Ayıb olsun sizə. Siz axı, siz axı, siz axı, siz axı, düşmən deyilsiniz. Bəsdir. Bəsdir, Allahım. Qurban. Mənim bala. Qurban. Oğlum, bəsdir. Ağlama, mənim balam. Qurban. Ağlama. Ağlama, gözüm işi. Ağlama bir dənə. Mənim əziz balam. Ağlama, canım. Mənim əziz balam. Bağışla məni, bu günahkar ananı bağışla. Bağışla bana. Bağışla. Mən bədbəxti bağışla, qurban. Ana, əgər bilsəydim mən, mən indi hər şeyi itirmişim ana. Hər şeyimi itirmişim. Şey, ana. Sarı da məndən üz döndərib. Mən artıq yaza bilmirəm, ana. Bütün ümidlərim puç olub, ana. Bütün ümidlərim. Ana. Ürəyini sıxma. Hər şey keçib gedəcək. Sən yenə yazacaqsan. Sən yenə yazacaqsan, mənim balam. Sarı da qayıdacaq. Çalış.
çalışaram ki. Sen o adamla hiç vakit yüz yüze gelmeyesin. Ağlama benim balam. Biz barıştık. Biz barıştık. Biz barıştık. Dayı, Sabit. Dayı. Su getirin. Ne oldu sana Sabit? Dayı. Ana yüreği, yüreği. Sabit. Sabit. Orada kimse var. Aç gözlerini. Hekimi çağırın. Tez gelin, tez. Tez olun. Tez olun. Tez. Su getirin. Sabit. Ne oldu? Sabit. Ne oldu? Sabit. Ne oldu sana Sabit? Ne oldu? Hekim, kömür. Ne oldu? Balina. Да. Я понимаю, Гурбан. Никто его не хочет понять или делают вид, что не хотят понять. А душа у него добрая. Светлый. Все только поучают его. А я тебя не понимаю, Илюша. Неважно. А как дела с Гани? Он очень настойчив. Во всяком случае... Он не так слаб, как Гурбан. Этот Гани неплохой парень. Правда, немного скучный, надоедливый, но... И главное, он любит Машу. Я думаю, что он никогда не оставит ее. Но... Но... Что но? Ты в своем репертуаре. Ты настоящий бывший военный. Полина. Что? Я хочу разобраться в этом вопросе со всех сторон. Мама Гани, пожилая женщина. Она глубоко религиозный человек. Как ты думаешь, она согласится принять русскую невестку в своем доме? Илюша, на дворе 21 век. О чем ты говоришь? Я понимаю. А? Другое время. Стирается разница между верами. Так в чем вопрос? Вопрос в том,
что она женщина пожилая, что она из другого времени. Полина, я беспокоюсь. Ну, иди. Спасибо. Он переживает, а я... Я пойду. Murat, sen. Hayır, benim. İcazı olar. Buyur, hoş gelmişsin. Sabit necədi? İğnə vurdum. Dərmanlarını verdim. İndi isə yatır. Çox sağ ol, Davud. Sən olmasaydın biz nə edərdik? Mən həmişə sizin qulluğunuzda hazıram. Sən deyəsən... Muradı gözləyirdin. Hə, Murad indilərdə gəlməlidir. Nədənsə gecikir. Hara gedib? Şəhərdə işləri var. Yubanır, amma indi harda olsa gələr. Şəhərə? Hə. Biz getməliyik. Zafara. Sən yeni gedirsən. Mən qalıram. Biz açıq danışmalıyıq. Safura. Davud, biz səninlə son günlərdə çox danışmışıq. Mən o barədə demirəm. Bilirsən, Zafara, bilicə hər şeyi dəyişə bilsəydin, bilicə sən qərarı verə bilsəydin, Lazım deyil. Lazım deyil, Davud. Bizim həyatımız çox fərqlidir. Sənin mənim həyatımda xoşlamayacağın çox şey var. Sən həmişə mənim yerimə qərar verirsən. Həm də Murad. Hə, Muraddır. Murad tapmaq lazımdır. Biz getməliyik. O isə haradasa itib batıb. Heç qurbanla da biz yaxından söhbət eləyə bilmədik. Görüşərik, Davud. Elədiklərin üçün çox minnətdaram sənə. Təşəkkür edirəm. Qardaşım üçün, bütün elədiklərin üçün. Çox.
çox yaxşı dostsan, etibarlı dostsan. Hər şeyə görə çox sağ ol. Gedim Sabitə baş çəkim. Salam Səfura. Olar? Bağışla, biraz gecikmişəm. Biraz? Mən səni az qala 5 saatdır gözləyirəm. Telefonunda bağlı. Bilirəm, səni burada saxlayan nədir? Amma üzünü ələ al. Ağlını itirmə. Ayıl, özünə gəl. Sən Sara ilə görüşmüsən. Sən də ağıllı ol, düşüncəli ol. Yalvarıram sənə. Bunların hamısına səmimi bir dost kimi yanaş. Sən fədakar qadınsan. Mənim dostum ol, məni burax, xahiş edirəm. Yəni sən belə vurulmusan? O məni cəlb eləyir. Bəlkə də mənə lazım olan elə budur. Bu qızın məhəbbəti? Sən özünü yaxşı tanımırsan. Bəzən adamlar yeridikləri zaman da yuxuda olurlar. Bax, indi mən səninlə danışıram. Amma mən elə gəlir ki, yatmışam. Yuxuda onu görürəm. Şirin, gözəl xəyallar mənə əsir eləyib. Məni bura xahiş eləyirəm. Buraxmaram. Mən də adi qadınam. Mənimlə bu cür danışa bilməzsən. Məni incitmə, Murad. İstəsən qeyri-adi qadın ola bilərsən. Yer üzündə insana səadət gətirən ancaq gənc, füsünkar, şairanə məhəbbətdir. Yox, yox. Elə bir sevgini mən hələ yaşamamışam. Cavankən başım qarışıq olub. Elə hey redaksiyaların qapılarını döymüşəm. Ehtiyacla mübarizə aparmışam. İndi o peyda olub. O məhəbbət nəhayət ki gəlib, məni cəlb eləyir. Ondan qaçmağın nə mənası var? Sən dəli olmuşsan. Bəlkə də ola bilər. Siz hamınız sözləşmişsiniz ki, mənə əzab verəsiniz. O mənə başa düşmək istəmir. Yəni mən o qədər qocalmışam, o qədər çirkinləşmişəm ki, sən mənimlə utanmadan başqa bir qadın haqqında danışırsan. Sən ağlını itirmisən, Murad. Ağlını itirmisən. Mənim əzizim, mənim canım. Sən mənim həyatımın son səhifəsisən. Sən məni bir canlıq atsan, mən dözə bilmərəm, başa düşürsən. Dəli olaram. Ölərəm, Murad, ölərəm. Yaxşı, yaxşı, gələn olar, gələn olar. Qoy gəlsinlər. Mənim sənə olan sevgimlə mən utanmıram, başa düşürsən, utanmıram. Mənim qəhrəmanım. Sən dəlilik eləmək istəyirsən. Axı, mən onu istəmirəm. Başa düşürsən, mən qoymaram. Sən mənimsən. Sən tam mənimsən. Sən indiki yazıçıların hamısından istedadlısan, başa düşürsən. Ağıllısısan, yaraşıqlısısan. Səndə o qədər səmimiyyət, təravət, sadəlik var ki... Sənin yazdıqların qeyri-adidir, başa düşürsən?
Sənin qəhrəmanların canlıdır, canlı. Sənə vali olmadan oxumaq mümkün deyil. Elə bilirsən, mənim bütün söylədiklərim tərifdir. Hə? Sən mənim gözlərimə bax. Bax. Bax, bax Murad, bax. Mən yalançı oxşuyuram. Hə? Görürsən? Təkcə mən səni sevirəm. Təkcə mən sənə həqiqəti deyə bilirəm. Təkcə mən. Mənim əzizim. Mənim canım. Sən mən atmazsan. Mənim ixtiyarım öz əlimdə deyil. Mənim ixtiyarım heç vaxt öz əlimdə olmayıb. Zəif, aciz, daim müdi. Doğrudan bu qadınları xoşuna gəlir, hə? Xəyş edirəm, götürə bar məni. Bir addım da özündən kənara buraxma. Xəyş edirəm. İndi o mənimdir. Özün bil. İstəsən, qalada bilərsən. Mən gedirəm. Sən sonra gələrsən. Bir həftədən sonra. Doğrudan da. Axı, niyə tələsirsən? Yox, elə bir yerdə gedək. Necə istəyirsən? Gedək, əgər belə istəyirsən, bir yerdə gedək.